Səfər ayı üçün əlamətdar İslami günləri. 8 sentyabr bir Səfər Əhlibeyt əsirlərinin Şama daxil edilməsi və 37-ci Hicri qəmər ilində Siffin döyüşünün başlanması. 9 sentyabr 2 Səfər Əhlibeyt əsirlərinin Yezidi məclisinə daxil edilməsi. 12 sentyabr 5 Səfər xanım Rüqəyənin şəhadəti. 15 sentyabr 8 Səfər Peyğəmbərin səhabəsi Salman Farsinin vəfatı. 16 sentyabr 9 Səfər İmam Əlinin vəfalı səhabəsi Əmmar Yasirin şəhadəti. 21 sentyabr 14 Səfər İmam Əlinin vəfalı səhabəsi Məhəmməd İbn Əbu Bəkrin şəhadəti. 27 sentyabr 20 Səfər İmam Hüseynin ərbəyini. 5 oktyabr 28 Səfər İslam Peyğəmbərinin rəhləti, İmam Əlinin imamətinin başlanğıcı və İmam Həsənin şəhadəti.